Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Mən Şəbnəm İsmayılova, Feys Tədris Mərkəzinin informatika müəllimi. Sizə bugün informatikada imtahanda tez-tez rast gələ biləcəyiniz 5 sual tipini izah edəcəm. Lakin izaha keçməzdən əvvəl əlaqə nömrəmiz olan 077 507 7080 nömrəsi ilə əlaqə saxlayaraq həm ödənişli, həm də ödənişsiz dərslərimizdən yararlana bilərsiniz. Son postlardan və paylaşımlardan xəbərdar olmaq istəyirsinizsə, bizim Instagram hesabımız olan Feys Altdan Xətt Magistr səhifəmizi izləməyi unutmayın. Gəlin, indi isə vaxt itirmədən izahlara keçək. Birinci sualımız əsas anlayışlarla bağlıdır. Şərtimizə nəzər yetirək. Şərtdə deyilir ki, fakültədəki tələbələrin sayı 500 nəfərdir. Tələbənin hər biri 8 səhifədən ibarət fərdi iş yazmışdır. Fərdi işin hər səhifəsində 32 sətir, hər sətrində isə 64 simvol olarsa, bu kurs işlərini 750 MB-lıq diskə neçə dəfə yazmaq olar. Biz bilirik ki, əgər kitabdakı məlumatın sayını tapmaq üçün bu düsturdan istifadə edirik. Düstur hansıdır? Baxın, bu düstur. X bərabərdir. Səhifə sayı vurulsun sətir sayına, sətir sayı vurulsun simvol sayına. Kifayətdirmi? Xeyr. Vurulsun kodlaşdırma sistemi. Biz bilirik ki, kodlaşdırma sistemi üçün iki kodlaşdırma sistemindən istifadə olunur. ASCII və Unicode kodlaşdırma sistemi. Əgər ASCII kodlaşdırma sistemindədirsə, biz 1 bayta vururuq, qarşısına yazıram ASCII. Yox, əgər Unicode-dadırsa, 2 bayta vuracaq. Aha, yazıram. İndi baxıram ki, məsələmə bu düsturu tətbiq edirəm. Baxıram. Deyir ki, bizdə 500 nəfər və bir tələbə üçün 8 səhifə, 32 sətir və 64 simvol vardır. Bu bir tələbə üçün nəzərdə tutulmuşsa, 500 nəfər üçün nəyəcəm? Mən götürəcəm, verilmiş düsturumu 500-ə vuracam. Çünki bizdən deyir ki, 500 nəfərli kurs işi. Başa düşdünüzmü? Ona görə nəyinə? 500 vurulsun. Səhifə sayı neçədir? 8. Vurulsun 8. Sətir sayı neçədir? 32 sətir. Və simvolu neçədir? 64 simvol. Gəlirəm kodlaşdırma sistemə. Baxıram. Görürəm ki, mənə şərtdə nə ASCII göstərir, nə də ki, Unicode göstərir. Əgər şərtimizdə kodlaşdırma sistemi ilə bağlı heç bir məlumat verilməyibsə, siz bilin ki, mütləq şəkildə burada söhbət ASCII kodlaşdırma sistemindən gedir. Əgər Unicode yazılardırsa, Unicode kodlaşdırma sistemi kimi məsələyə baxardıq. Bizdə heç bir məlumat verilmirsə, deməli, nə edirik? Buna ASCII kodlaşdırma sistemi kimi baxırıq. Onun üçün nə edəcəm? 1 bayta vuracam. Bərabərdir. Daha sonra bu verilmiş olan ədədlərimizi 2-nin qüvvətli şəklində göstərək. 500 olduğu kimi saxlayaq ilk öncə. 500 vurulsun. 8-i necə yazıram? 2-nin üstünü neçə şəkildə göstərə bilərəm? 3 şəkildə. 32-ni necə göstərə bilərəm? 2 üstü 5, 64-ü isə 2 üstü 6 şəklində göstərə bilərəm. Bir baytında bir mənası yoxdur, eləcə bayt yazsam kifayətdir. Bərabərdir. Daha sonra nə edirəm? 500 vurulsun. Baxırıq ki, bizim əmsallarımız 2-dir və bunların arasında vurma işarəsi var. Deməli, nə olur? Əmsallarımız eyni olduqda 2 üstü, qüvvətlər isə bu zaman nə olur? Toplanmış olur. 3 üzərinə gəlsin 5, 8. 8 üzərinə 6 gəldikdə isə 14 edir. Deməli, bu da nə olur? Byte. 500 vurulsun, 2 üstü 14 byte. Bunun hasilini tapmıram. Hələ ki, belə olduğu kimi saxlayaq. Daha sonra deyir ki, bu kurs işlərini 750 MB-lıq diskə neçə dəfə yazmaq olar? Əgər bizə diskə neçə dəfə yazmaq deyirsə, biz verilmiş olan ədədi, yəni 750-ni bölərik tapdığımız ədədə. Yəni, bu diskə neçə dəfə həmin məlumatı təkrar-təkrar yazmaq olar. Gəlin bölək onda. 750 MB-ımız bölünsün. Tapdığımız ədəd nə idi? 500 vurulsun, 2 üstü 14 byte. Unutmuruq. Mütləq olaraq byte unutmaq. Çünki indi məsələmizə baxırıq. Görürük ki, kəsrimizin sürətinin ölçü vaidi megabaytdır, məxrəci isə baytdır. Deməli, mən deyirəm, bunları eyni ölçü vaidinə gətirməliyəm ki, mən burada müəyyən hesablama apara bilim. Əgər bunlar eyni ölçü vaidində olmasa, yəni hesablama apara bilmərik. Deməli, deyirəm, megabaytı çevirirəm bayta. Gəlin qıraqda yazaq, görək necə çevirə bilərəm. Bit, byte,
kilobayt, megabayt. İlk öncə baxırıq ki, byte megabaytdan kiçikdir. Və bunu qeyd edirik ki, biz indi megabayta çevirəcəyik. Megabayt böyüksə, biz böyük ölçü vaydindən kiçik ölçü vaydına keçmək üçün vurma əməlindən istifadə edəcəyik. Və baxırıq, megabayt kilobaytdan 210 şəklində böyükdür. Kilobayt da baytdan 210 şəklində böyükdür. Byte da bitdən 203 şəklində böyükdür. İndi mən megabaytdan bayta gəlmək üçün nə qədər yol sərf edirəm? 210. Nə qədər oldu? 220. Deməli, megabayt baytdan 220 böyükdür. Deməli, nə edirəm? Yazıram. 750 vurulsun. Megabaytı çevirdiyim üçün yazıram üzərində 220. Bunu hələlik buradan silin. 500 vurulsun, 214-ü buradan yazıram. 214 bayt. Qarşısından yazdım. 220, baxın, bu artıq oldu, bayta çevirdik. Bölünsün, məxrəcimiz nə olur? Olduğu kimi qalır. 500 vurulsun, 214 bayt. X-in eyni ölçü vaidindədirsə, artıq mən burada ixtisarlar apara bilərəm. İlk öncə, 220 ilə 214-ü ixtisar apara bilirəm, apara bilirəm. Biz bilirik ki, əmsallarımız eynidirsə, nə edirik? Üstlər, yəni qüvvət üstləri nə olur? Çıxılmış olur. 20-dən 14-ə çıxsam neçə qalacaq burada? Burada qalacaq 2/6. Daha sonra 0-la 0-ımı ixtisar elədim. 75-lə 50-ni ixtisar eləsəm burada qalar. 25-ə ixtisar edirəm. 50-də qalar. 50-yi 25-ə bölsəm 2. 75-i 25-ə bölsəm qalar 3. Daha sonra 2/6 baxın burada qaldı. Burada da bir dənə 2 var. Bu 2 ilə 2/6-nı ixtisar eləsən nə qalar? 2/5. Burada da qarşısında bir 3 varmı? Var. Nə edirəm? Bərabərdir. 3 vurulsun 2/5. 2/5 bizə nə verir? 32. Yəni 3 vurulsun 32 bərabərdir 96. Deməli 750 megabaytlıq diskə mən verilmiş olan 500 vurulsun 214 baytlıq məlumatı 96 dəfə yaza bilərəm. Variantım olur B variantı. İndi isə digər sualıma keçim. Digər sualım isə say sistemləri ilə bağlıdır. İlk öncə lövhəmizi təmizləyək. Görək, sualımızda nə deyir? Belə. Şərtimiz verilib ki, verilmiş 3 ədəd arasında hansı münasibət doğrudur? Bir balaca böyüdək. Aha, gördük. Gördük ki, bizə 3 ədəd verilib. A, B və C ədədi. İndi görür ki, A ədədimiz ikili say sistemindədir. B ədədimiz 10-luq say sistemindədir. C ədədi isə 16-luq say sistemindədir. Biz bunu necə müqayisə apararıq? Müqayisə aparmaq üçün həmişə say sistemlərini mütləq olaraq 10-luq say sisteminə çevirməliyik. Necə biz real həyatda 10-luq say sistemindən istifadə edərək deyirik ki, məsələn, 5-2-dən böyükdür. Bu istifadə etdiyimiz 5 və 2 10-luq say sistemindədir. Ona görə biz tam rahatlıqla deyirik ki, 5-2-dən böyükdür. Deməli, bizim də hansı ədədin hansı ədəddən böyük olduğunu rahat şəkildə görməyimiz üçün A, B, C ədədlərinin hər birini ayrı-ayrıqda 10-luq say sisteminə çeviririm. Gəlin, başlayaq. Birinci A ədədini çeviririk. Bərabərdir. Ədədimizi yazaq. Biraz aşağıdan yazım. A bərabərdir. 1, 1, 0, 0, 1, 0, 0, 1. Bu neçəli say sistemindədir? İkili say sistemindədir. Çevirəm 10-luq say sistemi. İkili say sistemi, 10-luq say sistemi necə keçirik? Keçmək üçün verilmiş ədədimin üzərini 0-dan başlayaraq sağdan sola doğru nömrələyirəm. 0, 1, 2, 3, 4, 5, 6 və nəhayət 7. Neynədim? Nömrələdim. İndi isə hesablamam aparım. Birinci əmsalımız nədir? 1. Vurulsun, say sistemimiz nədir? 2. Yazıram 2. Qüvvətdə isə bu 1-in üstündə qeyd elədiyim nömrəni yazıram. Yəni 7-ni. Üzərinə gəlinsin. İkinci əmsalıma keçirəm. 1 vurulsun. Say sistemim neçə idi? 2. Qüvvətdə nə yazıram? 6.
üzerine gelsin. Üçüncü əmsalım 0'dır. İkili say sistemindədir. Qüvvətdə nə yazacağım? 5. Üzerine gelsin. Daha sonra keçirim, buradan yazıram. Dördüncü əmsalım 0'dır. Vurulsun, ikili say sisteminde olsun. 2. Qüvvətdə nə yazacağım? 4. Üzerine gelsin. 1 vurulsun, ikili say sisteminde olsun. 2, qüvvətdə 3. Üzerine gelsin. Daha sonra 0 vurulsun, 2, qüvvətdə 2. Üzerine gelsin. Daha sonra 0 vurulsun, 2 üstü, qüvvətdə artıq 1 yazacağım. Ve üzerine gelsin. Sonuncu əmsalım, yəni 1 vurulsun, ikili say sisteminde olsun. 2, qüvvətdə nə yazacağım? 0. Bərabərdir. İndi hesablamamı aparım. Görək neçə edir? 1 vurulsun 2 üstü 7 nədir? Yəni 2-ni 7 dəfə öz-özünə vurmaq deməkdir. 2-ni 7 dəfə öz-özünə vurduqda neçə alınır? 128. Üzərinə gəlinsin. 1 vurulsun 2 üstü 6 bizə 64 edər. Daha sonra 0 vurulsun 2 üstü 5. Biz bilirik ki 0 nəyə vursa yenə 0 verəcək. Buna görə bunu 0 yazmanın bir mahiyyəti yoxdur. Yenə burada üzərinə gəlinsin olmalıydı. Aha, 0 vurulsun 2 üstü 4. Yenə 0 nəyə vursaq 0 edər. Yana görə yazmırıq. 1 vurulsun 2 üstü 3 neçə eləyər? 8. Üzərinə gəlsin. Bu yenə bizə 0 verər. Yenə 0 vurulsun 2 üstü 1 bizə 0 verər. 1 vurulsun 2 üstü 0. Biz bilirik ki, hansısa bir ədədin üzərində, yəni qüvvət üzərində 0 yazsa, o bizə 1 verər. 1-i də 1-ə vursaq, 1. İndi isə bunu cəmi hesablayaq. 128 üstə gəlsin, 64 üstə gəlsin, 800 üzərinə gəlsin 1. Yazaq, görək cəmi görə neçidir. 128 üzərinə 64 gəlsək, 2 yazaraq 1 yadda, 2-nin üstünə 6 gəlsək, 8, 1 də yazdıq, 9, 192. Birbaşa 800-ünə 1 gəlsən 9, 192-ünə 9 gəlsən 201. Deməli, A-nı neçə tapdım mən? 201. Aha, A-nı tapdıq. Keçirik B-yə. Baxırıq ki, B 222 onluq say sistemində. Deməli, mən artıq B-ni dəyişməyə ehtiyac yoxdur. Çünki onsuz onluq say sistemindədir. B-miz də 222 oldu. İndi keçirəm C-ni yazıram. C-dən deyilir ki, C 0, 16. Artıq bu 16-lıq say sistemindədir. Mən də neyinirəm indi? 16-lıq say sistemindən 10-luğa keçməliyəm axı. Gəl indi yenə keçək. Həmişəki prosesi aparırıq. Yenə sağdan sola doğru üzərini 0, 1 nömrələyirəm. Daha sonra biz bilirik ki, 16-lıq say sistemində A-dan sonra, yəni 10-dan sonra ədədləri əlifbanın ilk hərifləri A, B, C, D, Y, F-ə qədər nömrələmişik. C də onlardan biridir. Bəs C hansı ədədi əvəzləmiş olur? A 10-u əvəzləyir, B 11-i əvəzləyir, C isə 12-ni əvəzləyir. Deməli, nə edəcəm? Mən əmsal olaraq yalnız bu prosesi hesablama zamanı aparırsınız. Yalnız və yalnız hesablamada, yəni bu C-nin əvəzini 12 yaza bilərsiniz. Başqa zaman, başqa vaxtlar yaza bilmərik. Deməli, nə oldu? C-nin yerinə yazıram 12. Vurulsun. 16-lıq say sistemində olsun 16. Qüvvətdə nə yazacağım? 1. Üzərinə gəlsin. Baxın, bu 0-dır. 0 vurulsun 16 üstü. 16-lıq say sistemində olduğu üçün mən indi 16 yazıram. Qüvvətdə 0 yazmış oluram. İndi gəlin bunu hesablayaq. 12 vurulsun 16 neçə eləyək? Gəlin vuraq. 12, 2 dəfə 6, 12, 1 yadda, 6 dəfə 1, 6, 72, 1 dəfə 2, 2, 1. Neçə elədi? 192. Başlayın, 100, burada 70, 72 bəli. 192. Deməli, nə oldu? Cavabımız oldu 192. 0 vurulsun 16 üstü 0 elə bizə 0 verir deyə artıq burada üzərinə gəlsin 0 yazmamının bir mahiyyəti yoxdur. Ümid edirəm ki, bu C-ni başa düşdünüz, amma yenə də mən sizə açıqlama verirəm. 16-lıq say sistemində A 10-u, B 11-i, C 12-ni, daha sonra D 13-ü, Y 14-ü, F isə 15-i əvəz edir. Yəni, bizim ixtiyarımız yoxdur ki, 16-da artıq 10, 11, 12 kimi burada yazaq. Bu,
əlifbanın nik hərfləri ilə əvəz olunur. Buna görə də bura S yazılıb. Yalnız və yalnız biz hesablama hissəsində S-ni 12 şəklində yaza bilirik. Bu da belə. Deməli, nə oldu? S variantımızda 192 tapdıq. Ədədlərimiz nədir? 192, 222 və 201. Deməli, bunlar içərisindən böyük hansı oldu? B. Daha sonra böyük olan oldu A. Ən kiçiyimiz isə S-dir. Variantlara baxırıq. Düzgün variantımız hansıdır? Variantlar içərisindən B-si böyük olan, daha sonra A-sı, daha sonra isə S olan elə S variantımızdır. Gəlin keçək növbəti sualımıza. Növbəti sualımız alqoritmlə bağlıdır. Lövhəmizi təmizləyək ilk öncə. Şərtdə nə deyilir? Şərtdə deyilir ki, A bərabərdir 5, B bərabərdir 3, S bərabərdir 4. Əgər A S-dən kiçik olarsa, onda A bərabərdir A üzərinə gəlsin B. Əks halda A bərabərdir A üzərinə gəlsin B. B də bərabərdir A üzə gəlsin B alqoritm icrasından sonra S bərabərdir A üstə gəl B cəmini tapın. Bizdən bu cəmini soruşuruq. Yəni, ilk öncə biz nə edirik? Baxırıq. A S-dən kiçik olarsa, bu şərt həll olunsun. Bu şərt yerinə yetirilsin. Əgər A S-dən kiçik olun, yəni böyükdürsə, artıq bu şərt ödənmir. Mən keçirəm, bu şərti həll edirəm. Gəlin yerinə qoyaq. A-mız 5-dir. S-miz isə 4-dür. 5 4-dən kiçik, deyil mi? Xeyr, kiçikdir. Deməli, bu yanlışdır. Əgər bu doğru olardısa, mən bu əməliyyatı yerinə yetirərdim. Deməli, bu yanlışdırsa, mən nəyəcəm? Bu əməliyyatı da yerinə yetirməyəcəm. Bunun əks halda olan bu halını yerinə yetirmiş olacaq. Deməli, nəyəcəm? Gəlin yerinə yetirək. A bərabərdir, A üzərinə gəlsin B. Yazıram, A bərabərdir, A üzərinə gəlsin B. A-nın qiymətini tapmış olacaq. A bizdə şərtdə verilir, 5. Üzərinə gəlsin. B-nin qiyməti neçədir? 3. Bərabərdir 8. Mən neynədim? A-ya yeni qiymət təyin elədim. A-nın qiyməti oldu 8. İndi mənə A-nın 5 qiyməti maraqlı deyil. Əgər o alqoritmdə verilmiş olan, yəni A, B dəyişənlərə yeni qiymətlər təyin olunursa, artıq bizi əvvəlki qiyməti maraqlandırmır. Biz artıq A-ya yeni qiymət verdiyimiz üçün bizə onun köhnə qiymətini maraqlı deyil. Bunun üzərindən xətt çəkməklə, yəni B-nimizi qarışdırmasın. Deməli, A-nın qiymətini tapdım. Vergül. İndi B-nin qiymətini hesablayacağım. B bərabərdir. A üzərinə gəlsin B. Deməli, A üzə gəl, A üstə gəl B-disə, A-mız neçə tapdım? 8. B-miz neçədir? 3. O da olur 11. İndi görürük ki, B-yə yeni qiymət təyin olundu. Deməli, bu B-nin qiyməti artıq bizim üçün köhnəlmiş oldu. Sonda nə soruşur? Sonda da deyir ki, S bərabərdir A üstə gəlsin B. İndi S-nin qiymətini tapacağım. S-nin qiyməti ilə A üstə gəl B bərabərdir. A-nın qiymətini sonuncu 8 tapmışdım. B-nin qiymətini isə 11 tapmışdım. Cavabımız neçə oldu? 19. Variant isə B variantıdır. Keçirəm digər sualıma. Digər sualım isə Word-lə bağlıdır. Lövhəmizi təmizləyək. Şərtdə deyilir. Word count pəncərəsində verilmiş məlumata əsasən sənəddə istifadə olunan probellərin sayını tap. Görürük ki, baxın, burada pics, words, paragraph, line hissələri verilibdir. Bizdə yəni bu məsələni həll etmək üçün artıq səhifə sayı olan, yəni pics, söz sayı olan words, paragraf sayı olan lines maraqlı deyil, sətir sayıları maraqlı deyil. Probel sayını tapmaq üçün ancaq bizə boşluq, yəni boşluq ilə 16259 ədədi ilə boşluqsuz, yəni 14156 rəqəmi maraqlıdır. Digər ədədlər, yəni verilməklə bizim başımızı qarışdırmasın. Məsələni mürəkkəbləşdirilir. Sadəcə olaraq, bu bizi çaşdırmaq üçün verilən hissələrdir. Bizə yalnız probellərin sayını deyirsə,
biz yalnız iki hissəyə baxacaq. Boşluq ilə və boşluqsuz. Verilmiş olan bu ədədlərim ilə nə edirəm? Çıxıram. Bir-birindən çıxıram. Neçə qalır? 9-dan 6 çıxsam 100, 5-dən 5 0, 2-dən 1 1, 6-dan 4 isə 2 edər. Deməli cavabım nə olur? 2103. Deməli probellərin sayı oldu 2103. Variantımız olur Y variantı. Keçirəm sualın solunucu sualıma, yəni 5-ci sualım XZ. Baxa. İndi bu sual bir balaca da böyüdüm. Görək şərtdə nə deyir. Aşağıdakı cədvələ əsasən D çıxanasının qiymətini tapın. Baxın, D çıxanamız bizdə budur. D və 3-cü sətrim. Burada da deyir ki, Samif A1 S3 diapazonu böyükdür ondan. A1 S3 diapazonum hansıdır? Gəlin, birinci onu tapaq. Görürük ki, A bizim sütunumuz, bir isə sətrimizdir. Deməli, diapazonumuz ilk öncə buradan başlayır. S3, S3 aradır. S sütunum və 3-cü sətrim. Burada bitmiş ol. Deməli, burada da bitir. Birləşdirirəm. Aha, bu birinci mərhələmiz. Daha sonra deyir ki, A1 S3 diapazonda ondan böyük olanları cəmi. Samif nə idi? Həm şərt verir, həm də topla deyir. Neynədik? Biz şərtimizi, ilk özə şərtimizin olanları ayırırıq, yəni şərtimizi ödəyənləri. Ondan böyük olanları seçək. İlk öncə 2 ondan böyükdür mü? Xeyr, böyük deyil. 6 ondan böyükdür mü? Xeyr, böyük deyil. 22 ondan böyükdür mü? Bəli, böyükdür. Deməli, nə edirəm? 22-ni kənara yazıram. 4 ondan böyükdür mü? Xeyr. 8 ondan böyükdür mü? Xeyr. 32 ondan böyükdür mü? Bəli. Buna görə nə edim? 32-ni də kənarda yazdım. Və daha sonra nə edirəm? 5 ondan böyükdür mü? Xeyr. 8 ondan böyükdür mü? Xeyr. 52 ondan böyükdür mü? Bəli. Deməli, sonuncu ədədim də oldu 52. Niyə topladın? Çünki bizdə nə deyirdi? Samif. If ilk öncə şərtimi həll elədim, yəni şərtə uyğun olanları seçdim. Sam isə toplaydı, ona görə də verilmiş olan, yəni şərtə uyğun olan ədədlərimi cəmləyirəm. 22 üstə gəlsin, 32 edər 54, 54 üzərinə gəlsin, 52 də edər 106. Deməli, cavabımız oldu nə? 106. Variantlardan isə düzgün cavab olur C variantı. Beləliklə, video dərsimizin sonuna gəldi. Ümid edirəm ki, videomuzu bəyəndiniz. Əgər bəyəndinizsə, bəyən butonunu. Belə video dərslərin gəlməsini istəyirsinizsə, bizə rəy bölməsində öz fikirlərinizi yaza bilərsiniz. Kanalımıza isə abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.